Salam, Kanal 3 nefrində xəbərlərə baxırsınız. Əvvəlcə bizim xəbər başlıqları ilə tanış olaq. Səbuhi Məmmədov Naxçıvan Baş Nazirinin müavini Maliyyə Naziri təyin edilib. Qarabağ Komitəsi müxalifət birliyi deyil, Tural Abbaslı. ABŞ-ın 41-ci prezidenti Böyük George Bush vəfat edib. Kriminalaz.com saytının baş redaktoru Anar Məmmədova qarşı yeni ittihamlar irəli sürülüb. Bu maddələrlə jurnalisti 12 ilə qədər azadlıqdan məhrum etmə gözləyir. Kriminalaz.com saytının baş redaktoru Anar Məmmədova qarşı yeni ittihamlar irəli sürülüb. Jurnalist Cinayət Məcəlləsinin 281.2, 309.2 və 313 maddələri ilə ittiham olunur. Anar Məmmədovun noyabrın 30-da Bakı Şəhər Prokurorluğuna çağrıldığı bildirilir. Bu maddələrlə jurnalisti 12 ilə qədər azadlıqdan məhrum etmə gözləyir. Xatırladaq ki, iyulun 9-unda Baş Prokurorluq məlumat yayaraq Gəncə şəhər icra hakimiyyətinin başçısı Elmar Vəliyevə qarşı edilən sui-qəstlə əlaqədə bir neçə sayta qarşı cinayət işi başlandığını bildirib. Həmin media qurumları çağırış xarakterli ictimaiyyəti çaşdıran məlumatlar paylaşmaqda günahlandırılır. Kriminalaz.com saytı məhkəmə qərarı olmadan bloklanıb. Səbuhi Hidayətoğlu Məmmədov Naxçıvan Muxtar Respublikası Baş Nazirinin müavini, Maliyyə Naziri təyin edilib. Naxçıvan Muxtar Respublikası Ali Məclisinin sədri Vasif Talıbov bununla bağlı fərman imzalayıb. Səbuhi Hidayətoğlu Məmmədov Naxçıvan Muxtar Respublikası Baş Nazirinin müavini Maliyyə Naziri təyin edilib. Naxçıvan Muxtar Respublikası Ali Məclisinin sədri Vasif Talıbov noyabrın 30-da bununla bağlı fərman imzalayıb. Qeyd edək ki, Səbuhi Məmmədov bundan əvvəl Naxçıvan Muxtar Respublikasının Maliyyə Naziri vəzifəsində çalışırdı. Bu fərmandan sonra isə həm də Baş Nazirin müavini vəzifəsini icra edəcək. Qarabağ Komitəsinin yaradılmasında məqsəd iqtidari müxalifətçilik etmək yox, sırf Qarabağ və onun azadlığı uğrunda fəaliyyətdir. Bu sözləri komitənin işçi qrupunun üzvü Ağ Partiyanın başqanı Tural Abbaslı deyib. Qurumun yaradılmasının səbəbi iqtidarı müxalifətçilik etmək yox, sırf Qarabağ və onun azadlığı uğrunda fəaliyyətdir. Bu sözləri komitənin işçi qrupunun üzvü Ağ Partiyanın sədri Tural Abbaslı deyib. O bildirib ki, son illər Azərbaycanın ictimai-siyasi səhnəsindəki aktivliyi nəzərə alsaq, həqiqətən də Qarabağ Komitəsinin fəaliyyəti burada çox önə çıxır. Stat. Bir çox insanlar indi anlamasa da gələcəkdə anlayacaqlar ki, bu komitənin fəaliyyəti bəlkə də Qarabağın bir dəfəlik itirilməsinin qarşısını aldı. Baxmayaraq ki, Qarabağ Komitəsinə qarşı istər hakimiyyət təmsilçiləri, istərsə də özünü müxalifət adlandıran bir çox partiyalar hücum etməklə işinə maneə yaratmaqla məşğuldurlar. Biz komitə olaraq bir yandan dost saydıqlarımızın hücumlarını dəf etməklə, digər yandan isə Qarabağ uğrunda siyasi mübarizə aparmaqla məşğul olmaq məcburiyyətində qalmışıq. Komitənin işçi qrupunun üzvü kimi bəyan edirəm ki, bizi haqq yolunda mübarizədən kimsə çəkindirə bilməyəcək. Komitəni təsis etdiyimiz ilk gündən dəfələrlə vurğulamışıq ki, Qarabağ Komitəsi qətiyyən müxalifət birliyi deyil və müxalifət birliyi olmaq iddiasında da deyil. Tural Abbaslı vurğulayıb ki, Qarabağ Komitəsinin yaradılması səbəbi iqtidara müxalifətçilik etmək yox, sırf Qarabağ və onun azadlığı uğrunda fəaliyyətdir. Komitənin işində iştirak etmək üçün dəfələrlə Azərbaycandakı bütün partiyalara, eləcə də YAP-a dəvət göndərilib. Biz hesab edirik ki, Qarabağ bütün siyasi hədəf və ambisiyalardan üstə dayanmalı, ümummilli məsələ hesab edilməlidir. Bu məsələdə iqtidar müxalifət olmamalıdır. Bu mövzunu hakimiyyət uğrunda savaşa çevirməyi doğru hesab etmirik. Burada ancaq bir məqsəd olmalıdır, o da Qarabağ. Rusiyalı senator Aleksey Puşkov Gürcüstanın yeni prezidenti Salome Zurabişvilinin Rusiya ilə dostluq vaxtının hələ yetişməməsi barədə fikirlərinə münasibət bildirib. Rusiyalı senator Aleksey Puşkov Gürcüstanın yeni prezidenti Salome Zurabişvilinin Rusiya ilə dostluq vaxtının hələ yetişməməsi barədə fikirlərinə münasibət bildirib. Bu barədə Puşkov Twitter hesabında yazıb. Puşkov bildirib ki, Zurabişvili əbəs yerə hesab edir ki, həmin vaxtı Tiflis təyin edəcək. Senatorun fikrincə, Rusiya aparıcı dünya dövlətləri ilə münasibətlərdə yeni sistem yaradır və Gürcüstan belə bir hakimiyyətlə çətin ki, Moskva üçün prioritet təşkil etsin. Qeyd edək ki, Salome Zurabişvili Tiflis və Moskva arasında əməkdaşlıq üçün lazımi zamanın yetişmədiyini açıqlamışdı. İnkişaf etmiş ölkələrin G7 qrupu Rusiyanın 3 Ukrayna gəmisini tutmasını əsasısı adlandırıb. Bu gəmilərin və 24 dənizçinin dərhal azad olunmasına çağırıb.
İnkişaf etmiş ölkələrin G7 qrupu Rusiyanın 3 Ukrayna gəmisini tutmasını əsassız adlandırıb. Bu gəmilərin və 24 dənizçinin dərhal azad olunmasını çağırıb. Qrup bildirir ki, qarşıdurma gərginlikləri təhlükəli şəkildə artırıb. Noyabrın 30-da açıqlamış bəyanatda Britaniya, Kanada, Fransa, Almaniya, İtaliya, Yaponiya və ABŞ-ın xarici işlər nazirləri, habelə Avropa İttifaqının nümayəndəsi Rusiyanı saxlamış gəmilər və heyət üzvlərinin azad edilməsinə və Kerç boğazından dəniz nəqliyyatının qanuni sərbəst keçidini əngəlləyən hərəkətlərdən çəkinməyə çağırıblar. Rusiyanın Ukrayna gəmilərinə və dəniz heyətinə qarşı hərbi gücdən istifadə etməsinə heç cür haqq qazandırıla bilməz, bəyanatda belə deyilir. Sənayeləşmiş ölkələrin yeddilər qrupu Moskvanı eskalasiyanın bundan sonra da artmasının qarşısının alınması məqsədi ilə beynəlxalq qanunlara hörmət edilməsinə çağırıb. Qrupun bəyanatında bu da xatırladılır ki, biz Kırım Yarımadasının Rusiya tərəfindən qanunsuz ilhaqını tanımırıq və heç vaxt tanımayacaq. G7 bildirib ki, Ukraynanın suverenliyini və ərazi bütövlüyünü qeyd-şərtsiz dəstəkləyirik. Qeyd edək ki, Azov dənizində baş vermiş qarşıdurmadan dərhal sonra Ukrayna özünün 10 vilayətində hərbi vəziyyət elan edib. ABŞ-ın 41-ci prezidenti Böyük Corc Buş vəfat edib, sabiq dövlət başçısı 95 yaşında dünyasını dəyişib. ABŞ-ın 41-ci prezidenti Böyük Corc Buş vəfat edib, sabiq dövlət başçısı 95 yaşında dünyasını dəyişib. George Herbert Walker Buş 1924-cü il iyunun 12-sində Massachusetts ştatının Milton şəhərində senator ailəsində doğulub, onun atası Prescott Buş həm də bankir olub. 1948-ci ildə universiteti bitirən Corc Buş ailəsi ilə birlikdə Texas ştatına yollanıb, orada neft biznesi ilə məşğul olub və 40 yaşında artıq milyonçuya çevrilib. Buş neft maqnatı olandan sonra siyasətə meyllənib. Kongresmen Mərkəzi Kəşfiyyat İdarəsinin direktoru olub. 1980-ci ildə Corc Buş prezident seçkilərində iştirak edib, uğur qazanmayıb, amma Ronald Reaganın yanında vitse prezident postunu tutub. Daha sonra o Reagandan sonra 1988-ci ildə prezident postuna yiyələnib. Ancaq o bu postda 4 il olub, ikinci müddətdə seçilə bilməyib. 1992-ci ildə Bill Clintona uduzub. Onun oğlu Corc Buş da prezident olub. Digər oğlu Jeb Buş isə hazırda Florida ştatının qubernatorudur. Bu saata bu qədər. Sağ olun, salamat qalın.